rabitələrimiz olur, görüşürük, nə edirik. Mən əvvəlin deyim, ola bilsin, sonrasında başqa bir yerdə, başqa bir mövzuda qeyd edərəm. Oğlumu görmüşəm çox uzaqlarda. Çox uzaqlarda gördüm onu. Çoxlu da hərbiçi vardı. Bircə kəlmə söz dedi. Dedi ki, darıxmışam siz üçün. Üstünə qoyma. Onun hərdən bəzi şeylər olur. Baxın, nəyin çatmır, nəyi var? Dedi ki, heç nə. Bircə evimiz üçün, siz üçün darıxma. Bax, görürsünüz, şəhidin də doğmaları var, şəhidin də sevdikləri var, istədikləri. Bəzən görürsən, onlardan nigaran var. Onlar üçün Allah'tan nəsə. Onlar üçün Allah'tan. Belə dua edin ki, sizlər üçün Allah'tan. Bacımız burada iştirak edir inşallah. Onun da öz kitabı var. Nəysə bir ürək sözü ya təqdimatı mı deyim, inşallah buyurur. Ben de her birinizi salamlayıram. İki doğulların tümle şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Allah məkanlarını cənnət eləsin. Benim de İgid Qəhrəman oğlumuzun xatirəsinə bir kitabım var. İstedim ki, Kamil'in bugün Mevlud günündə o kitabı anamıza hediye edim. Vətənin ölməz səsi. Allah bütün şəhidlərimizin məkanını cənnət eləsin.